Hər vaxtınız xeyir, əziz tamaşaçılar. Yeni TV-nin efirində xoş gördük hər birinizi. Bugün COVID-19 adı altında koronavirus infeksiyası bütün dünyanı öz cənginə alıbdır. Bu istiqamətdə bütün resurslar səfərbər olunubdur və Azərbaycan dövləti də təbii ki, bu istiqamətdə lazım olan bütün tədbirləri həyata keçirilir. Məhz cənab prezident İlham Əliyevin tapşırığı ilə Nazirlər Kabinetinin yanında yaradılan operativ qərargah lazım olan bütün tədbirləri, qadağaları həyata keçirilir. Müqayisəli müzakirələr aparmaq üçün studiyamızda qonağımız var. Studiyamızın bugünkü qonağı Azərbaycan Respublikası Milli Məclisinin deputatı Ramil Həsəndir. Ramil müəllim, xoş gəlmisiniz. Xoş gördük sizi studiyamızda. Hər vaxtınız xeyir. Ramil müəllim, artıq sizə də məlumdur ki, dünyanı belə bir epidemiya götürübdür. Artıq pandemiya elan olunubdur. Bax, dünyadakı vəziyyət haqqında rəy bildirməyinizi istərdik. Müqayisəli rəy bildirməyinizi istərdik. Çox sağ olun, təşəkkür edirəm. Bildiyiniz kimi, ümumiyyətlə, bu COVID-19 koronavirus yayılma tendensiyasına baktığımız zaman bu götürsək noyabr ayı 2019-cu ildən itibarən Çinin Xuan şəhərindən başlayıb və təəssüf ki o dövrdən düz fevral ayının axırına qədər olan dövr ərzindəki 3 aylıq bu çərçivə mən bunu dünyanın böyük itkisi olaraq qəbul edirəm. Niyə? Çünki insanlar və bir çox dünya dövlətləri və xüsusilə də super güclər bu xəstəliyə və virusun yayılma tendensiyasına ciddi fikir və əhəmiyyət vermədiyi üçün çox ehtimal ki, bu elə Çin tərkibində də qalacaq və burada da keçmiş SARS və buna bənzər xəstəliklər kimi geniş yayılmadan bitib gedəcəkdir düşüncəsini yanaşdıqları üçün. Təəssüf ki, bugün dünyanın Birləşmiş Millətlər Təşkilatının tanınmış olduğu 200-ə yaxın dövlət koronavirusla mübarizə etməkdədir. Dünya Səhiyyə Təşkilatının açıqlamış olduğu məlumatlar hər gün və hər saat yenilənməkdədir və özünüz də bilirsiniz ki, Çin uzun və sərt qəti tətbiq etmiş olduğu bütün bu qadağalar və insanların evdən çıxmaması, karantin rejiminə ciddi riayət etməsi ilə bağlı həyata keçirmiş olduğu addımlar nəticəsində bunun qarşısını ala bildi. Amma bugün siz özünüz də gözəl görürsünüz və hər birimiz şahidi ki, İtaliya, Fransiya, İspaniya, İsveçrə, Avropanın başqa bir çox ölkələri, Amerika Birləşmiş Ştatları kimi ölkələri öz ağuşuna almışdır bu koronavirus və hər gün yüzlərlə, minlərlə insan İran qonşu demək olar, həyatlarını itirməkdədir. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin bilavasitə rəhbərliyi və başçılığı altında bu məsələyə operativ münasibət bildirmiş və reaksiya vermiş və bu reaksiya nəticəsində az öncə qeyd etdiyiniz kimi bizim Nazirlər Kabineti yanında operativ qərargah öz işinə başlamışdır. Mart ayının birinci həftəsindən itibarən başlayan və aktiv fəaliyyət göstərən bu qərargah təbii ki, birinci növbədə onu qeyd etmək lazımdır ki, doğru düzgün yerində və ciddi qərarlar qəbul etdiyi üçün biz bugün Avropanın başına gələn bu müsibətlərin o böyük ampulasına sahib deyilik. Az öncə bizim hər birimizin də bildiyimiz kimi həm cənab prezident dünən İqtisadiyyat Nazirini qəbul edərkən vermiş olduğu tələblər və Azərbaycan xalqına ünvanlanmış olduğu mesaj və Mehriban xanımın, birinci vitse-prezident Mehriban xanımın Azərbaycan xalqına, Azərbaycan ailəsinə bir ana kimi, bir evlat kimi, bir nənə kimi, biz Azərbaycan vətəndaşı kimi ünvanlanmış olduğu müraciət bir daha göstərir ki, vəziyyət həqiqətən də sadəcə Azərbaycanda deyil, bütün dünyada çox ciddidir və insanlar yaşından, cinsindən, irqi mənsubiyyətindən, vəzifəsindən və yaxud da ki, kasıb və ya varlı olmasının asılı olmayaraq hər kəsi bu xəstəlik həyatdan apara bilər. Lakin biz qabaqlayıcı tədbirləri vaxtında görmüşük. Qabaqlayıcı tədbirləri vaxtında görməyimizlə bağlı hökumət əlbəttə ki, bütün lazım addımlarını atıb. Amma təəssüf ki, əhalimiz, dünən cənab prezidentin də vurguladığı kimi və bugün də Mehriban xanımın bir daha müraciətində qeyd etdiyi kimi, əhalimizin bir çox hissəsi məsələyə ciddi şəkildə yanaşmır. Məsələ ciddi şəkildə yanaşmadığı üçün də yəqin ki, fikir verirsiniz, operativ qərargah hər bir neçə gündən bir məsələləri daha da sərtləşdirir. Çünki insanların hüquq və azadlıqlarının məhdudlaşdırılması onların ancaq sağlamlığına yönəlib. İnsanların həyatdan köçməsinin qarşısını almaq və insanların xəstəlikdən qorunmaq, qurtarmaq və Azərbaycan əhalisinin sağlamlığının və təhlükəsinin təmin olunması məqsədi ilə Azərbaycan dövləti və dövlətin tapşırıqla yaradılmış operativ qərargah müəyyən qabaqlayıcı addımlar atmaqdadır. Bu qabaqlayıcı addımlar içərisində əhalinin ümumiyyətlə evdən çölə çıxmaması. Lazımdır, yalnız və yalnız ehtiyac olduğu təqdirdə, marketdir, bazardır, yəni üzr istəyirəm, bazarlar işləmir, ərzaq mağazalarıdır, aptekdir, bu kimi məqsədlər olacaq təqdirdə çıxmalardır. Amma əhalimiz gəlin görək buna əməl eləyirmi? Təəssüf ki, əhalinin bir hissəsi əməl eləmir. Bəziləri inanmır hətta. Bəziləri inanmır və bu da cənab prezident bunu dünənlərsə çox yerində, tam şəkildə, ən yüksək şəkildə qiymətləndirdi ki, əhalinin problemin ciddiyyətinə inanmaması
operativ qərargahın hər dəfə daha sərt qərarlar qəbul etməsinə səbəbiyyət verir. Niyə? Çünki insanları könüllü şəkildə evə dəvət edir hökumət. Bəli. Və insanlar isə evdə oturmaq istəmirlər və başa düşmür ki, o çölə çıxmaqla həm özünü, həm ətrafındakıları təhlükə altına alır. Və burada da heç kəs sığortalanmayıb. Bəzən deyirlər ki, 65 yaşın üstündəki insanlar xəstələnəcək. Bəli, belə bir fikir formalaşdı cəmiyyətdə. Çox yanlış bir təsəvvürdür. 3 gün bundan əvvəl Fransada ölən qızın yaşı 16 idi. Deyirlər ki, uşaqlar tutmur. Və sadəcə olaraq burada, bəli, bu tibbi nöqtəyə nəzərdən baxdığımız zaman insanın bədənin immun sisteminin zəifliyi və güclüyü ilə əlaqədar olaraq tutmaq, belə desək də, faiz nəticə etibarilə az olan və çox olan təbəqə var. Məsəl üçün, 65 yaşdan çox olan insanların bu xəstəliyə yoluxması daha güclü ehtimaldır. Bəli. Amma bu demək deyil ki, məsəl üçün, 30 yaşında, 40 yaşında insan bu xəstəliyə yoluxmayacaq. Bəli. Ona görə də həm valideynlərin, həm də insanların ehtiyac olmadığı təqdirdə həm bir-birlərindən məsafə saxlamaları, eyni zamanda evdən çölə çıxmamaları və dünyada baş verən bütün bu İtaliyanın, İspaniyanın gününə düşmək istəmiriksə, gündə 1000-nə yaxın insan həyatını itirir. Bəli. Artıq çarpayılar yoxdur. Həkimlər özləri 1100 həkim bir gün içərisində İspaniyada koronavirusa yoluxub. Bu o deməkdir ki, yaxşı, koronavirus həkim özü yoluxulursa, bu o deməkdir ki, demək heç kəs sığorta olunmayıb da. Çünki həkim onun yanına girdiyi zaman bütün qoruyucu maskalardan, geyimlərdən istifadə etməsinə baxmayaraq bu xəstəliyin axışına düşür. Aha. Bu nə deməkdir? Bu deməkdir ki, bu çox ciddi bir problemdir və Dünya Səhiyyə Təşkilatı boşuna bunu dünya üzrə pandemiya olaraq elan etməyib. Pandemiya elan edilməsi də bir çox ölkələri bundan sonra hərəkətə keçirdi. Bəli. Və ona görə bir daha sizin kanalınızla, bizim kanalımızla fürsətdən istifadə edərək əhaliyə biz də müraciət etmək istəyirik ki, millət vəkili olaraq ki, cənab prezidentin və Mehriban xanımın çağırışlarına səs versinlər, qoşulsunlar və Nazirlər Kabinetinin həyata keçirmiş olduğu bu sərt tədbirlərə ciddi şəkildə riayət etsinlər ki, biz bu bəladan qısa müddətdə cənab prezidentin qeyd etdiyi kimi çıxa bilək. Cənab prezident özü də qeyd etdi ki, biz birlikdə güclüyük bəli, və yeganə ölkəyik ki, xəstəliyə də mübarizə aparmaq üçün fond yaradılıbdır. Bəli. Təbii ki, bu ölkə başçısının təşəbbüsü ilə həyata keçirilibdir. Bu barədə rəylərinizi öyrənmək istərdik. Koronavirus və üzr istəyirəm, yaxşı bir təşəbbüsdür. Cənab prezident bilavasitə təşəbbüsü ilə yaradılıb koronavirusa qarşı mübarizə fondu və bugün 100 milyondan çox manat toplanıb və bunun 20 milyonu sadəcə hökumət dövlət cənab prezident bunu xüsusi qeyd elədi ki, 20 milyonu biz ödəyib keçirmişik, yerdə qalan 80 milyondan daha biraz artıq vəsait iş adamları və əhalinin istənilən təbəqələr vasitəsilə keçirilib. Bu da həqiqətən də cənab prezident İlham Əliyevin qeyd etdiyi kimi biz birlikdə güclüyük şüarının real həyatda təsdiq edir. Bəli. Niyə? Çünki biz həqiqətən də birlikdə və bərabər bu xəstəliyə qarşı mübarizə aparacağımız təqdirdə cənab prezidentin çağırışlarına səs verərək yeşdirliklə birlikdə və həmrəy şəkildə cənab prezidentin vermiş olduğu tövsiyələrə əmrlərə və tapşırıqlara riayət edəcəyimiz təqdirdə biz bu bəladan qısa müddətdə Allahın izni ilə qurtulacağıq. Əksi təqdirdə prezidentimizin də və Mehriban xanım da qeyd etdiyi kimi insanların ətrafında artıq içəridə yayılma gedir. Aha. Əvvəl xaricdən gələnlər bunu daşıyıcılara gətirdilər, Azərbaycanda daxil elədilər, amma indi hal-hazır içəridə yayılma gedir. Müəyyən rayonlardan, müəyyən yerlərdən xəstəliklə bağlı siqnallar alınır və bu alınan siqnallar da nəticə itibarilə Azərbaycandakı əhalinin bütün hamısına təsir edir. Yəni sosial nizam intizama riayət edilmədiyinə belə olur. Bəli, ona görə də yəni polislərimiz və həkimlərimiz canla başla prezidentimizlə qeyd etdik. Səfərbər olublar. Səfərbər olub çalışırlar və dövlətin tapşırıqlarını sözsüz əməl eləyirlər. Əhali də onlara kömək eləməlidir. Hər birimiz kömək eləməliyik. Bəli, dövlətin yanında olmalıyıq. Bəli, bəli, bəli. Çünki bu məndən keçdi, sənə dəydi prinsipi ilə bu xəstəlik yaşamır. Aha. Bu xəstəlik istənilən vaxt istənilən adamı tuta bilər. Heç kəs də bundan sığorta olunmayıb. Ona görə burada yeganə bundan bu xəstəlikdən qaçmaq, qorunmağın üsulu birinci gigiyenik qaydalara ciddi əməl etmək, sağlamlığımızı qorunmaq üçün məsafəmizi saxlamaq, evdən əsla və əsla ehtiyac olmadığı təqdirdə çıxmamaq, yaşlı atalarımızın, analarımızın, valideynlərimizin evdən çıxmasının qarşısını almaq və onlara maarifləndirici şəkildə təbliğat işi aparmaq. Rayonlarımıza da müraciət eləmək istəyirəm. Mənim öz seçim bölgəm olan Uca rayonundakı insanlarımız diqqətlə bilsinlər, başa düşsünlər ki, hal-hazırda iş məsələsi də insanların belə deyim də həyətə çıxmaq, hava almaq məsələsi də bunların hər birisi bu xəstəlikdən sonra gəlir. Çünki əgər sən insan olaraq həyatını itirəcəyin təqdirdə bunların heç birisinin sənə bir əhəmiyyəti və önəmi olmayacaqdır. Ona görə də birinci biz insanın sağlamlığını qorumalıyıq ki, sonra onun iş məsələsi, sonra onun hava almaq məsələsi, evdən çıxmaq məsələsi və digər məsələləri müzakirə edə bilək. Aydındır, Ramil müəllim, ölkənin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın çağırışı olubdur bugün. Bəli. Bu barədə ətraflı məlumat verməyinizi istərdim. Bəli, mən az öncə elə bunu vurğulamaq istəyirdim və vurğuladım da, Mehriban xanımın çağırışı da və həqiqətən də səmimi,
bir ana olarak, bir hanım olarak, bir hem de bir evlat olarak özünün dediklerini diyelim, bir valideyn olarak ve aile ve aynı zamanda bir nene olarak müracaat edilir Azerbaycan ailesine ve bizim için hakikaten de birincisi büyük bir fəxridir ve gürültüsüyle geçirmek istedim ki ülkemizde Mehriban Hanım kimi birinci ledimiz var ve belə deyək, bir ana kimi bütün insanların ve bir evlat ve valideyn kimi bütün insanların sağlamlığının korunması ile bağlı Cənab Prezidentimiz İlham Əliyevlə çiyin-çiyinə birlikdə ölkənin və əhalimizin sağlamlığının və təhlükəsinin qorunmasından bağlı bütün addımları atmaqdadır. Və müraciətdə də bir daha onu bildirilir. Bu xəstəliyin ciddiyyətinin insanlar tərəfindən dərk olunması, qəbul olunması, əhalimizin bu məsələyə ciddi yanaşması, əhalimizin dünyada baş verən və yüzlərlə, minlərlə ölümə gətirib çıxardan bu xəstəliyi bir dərs olaraq qəbul eləmələri, evdə qalmaları, hökumətin keçirmiş olduğu tədbirlərə dəstək verib ciddi şəkildə bütün bu qadağalara riayət etmələri ilə bağlı Mehriban xanımın xüsusi bir xalqa çağırışıdır və əminəm ki, bu çağırış çox böyük bir müsbət mənada rezonans əksədə doğuracaq və Cənab Prezidentin dünən açıqlamış olduğu çağırışa belə desək, həmahəng olaraq və dəstək olaraq. Ona görə də bütün əhalimizin həm Cənab Prezidentimiz İlham Əliyevin çağırışına, həm də birinci vice prezidentimiz Mehriban xanım Əliyevanın çağırışına tam şəkildə dəstək verəcəyinə inanıram və bir daha da biz də bildiririk ki, əziz dəyərli dostlarımız, vətəndaşlarımız, bizim insanlarımız, bacılarımız, qardaşlarımız, analarımız, atalarımız, Prezidentimiz İlham Əliyevin məqsədi və məramı dövləti və bu ölkədə yaşayan 10 milyona yaxın, 10 milyondan biraz çox Azərbaycan əhalisini bu bəladan minimal zərərindən çıxartmaqdır. Ona görə də gəlin, hamımız birləşək dövlətimizə və Cənab Prezidentimizin ətrafında sıx şəkildə güc birliyi, biz birlikdə güclüyük prizmasına yanaşaraq, Prezidentimizin ətrafında birləşərək bu xəstəlikdən birlikdə çıxaq və bu bəladan ən qısa vaxtda qurtulaq inşallah. Amin inşallah. Ramil müəllim, Yeni Azərbaycan Partiyası da ölkəmizdəki vəziyyətlə əlaqədar bir çox ciddi tədbirlər həyata keçirilir. Hakim partiya kimi, hər zamanki kimi öz öncülüyünü irəli qoyur. Şübhəsiz. Bax, bu barədə fikirlərinizi öyrənmək istərdim. Əlbəttə, əlbəttə. Biz, mən də Yeni Azərbaycan Partiyasının üzvü və partiyamız tərəfindən parlamentə seçilmiş millət vəkili olaraq böyük fəxr və qürursuna deyə bilərəm ki, milli liderimiz Heydər Əliyevin qurmuş olduğu partiya, Cənab Prezidentin başçılığı altında fəaliyyət göstərən partiyamız çağırışlardan heç də geridə qalmamışdır. Cənab Prezidentin ilk çağırışına dəstək verən qurum kimi siyasi partiya olaraq Yeni Azərbaycan Partiyası iştirak etmişdir və böyük bir vəsaitin həm koronavirusla mübarizə fonduna keçirilməsi, yerli rayon təşkilatlarına partiyamızın rəhbərliyi tərəfindən tapşırıqlarının verilməsi və rayon təşkilatlarına gənclərin həmrəy olaraq evdə tək yaşayan insanlara yardıma getməsi və eyni zamanda insanlarımızın maarifləndirici təbliğat yönündə insanları maarifləndirərək niyə evdə qalmaları, nə üçün məsafə saxlamaları və bununla bağlı konkret tədbirlərin həyata keçirilməsində Yeni Azərbaycan Partiyasının mərkəzinin və rayon təşkilatlarının aktiv iştirak etməsi bir daha onun göstərgəsidir, bariz nümunəsidir ki, partiyamız Prezidentimizin çağırışına ciddi şəkildə əməl etməkdədir və xalqın sağlamlığının qorunmasından bağlı ölkəmizin, ölkə rəhbərliyinin həyata keçirilmiş tədbirlərin aktiv şəkildə yerlərdə yayılması, təbliğ olunmasına öz töhfəsini verməkdədir. Təşəkkür edirik Ramil müəllim. Çox sağ olun. Çox sağ olun müzakirələrə görə. Mən də təşəkkür edirəm. Çox. Belə əziz tamaşaçılar, Yeni TV-nin bugünkü qonağı Azərbaycan Respublikası Milli Məclisinin deputatı Ramil Həsənidir. Sağ olun, gələn görüşlərədək.